Azadlıq prospekti ilə Süleyman Rəhimov küçəsinin kəsişməsində, daha dəqiq Süleyman Rəhimov 195 ünvanında qanunsuz tikinti işlərinin olması ilə bağlı kanalımıza ərazidə yaşayan sakinlərin şikayəti daxil olub. Məsələni işıqlandırmaq üçün sözü gedən ünvana yollandıq. Nəticədə yaşayış binasının giriş qatında qeyri-qanuni obyekt tikildiyinin şahidi olduq. Belə ki, öncələr hansısa bir vətəndaşın mənzili olduğu ehtimal edilən birinci mərtəbədəki bu obyektdə təməl divarlara zərər vuraraq qapı yeri açılıb, pəncərələr isə böyüdülüb. Qeyd etdiyimiz kimi divarların zədələnməsi və pəncərələrin nəzərdə tutulan ölçülərdən böyük olması binanı qəzalı vəziyyətə salır. Binanın üst mərtəbəsində yaşayan sakinlərin əndişəsi başa düşüləndi. Qanunsuz işlərdən hansısa işbazlar qazanc əldə etmək arzusuyla yaşayış binasının əsas divarını sökür. Həm burada yaşayanların həyatları təhlükədə qalır, həm də küçədən keçən vətəndaşların. Bina kadrlarda da göründüyü kimi insanların sıx hərəkətdə olduğu küçədə yerləşir və qəzalı vəziyyətə salındığı da aydın görülür. Maraqlısı budur ki, Nəsimi rayon icra hakimiyyəti başçısı Asif Əsgərovun bu qeyri-qanuni dəyişikliklərdən xəbəri yoxdur mu? Qeyd edək ki, bu Nəsimi rayon ərazisində ilk qeyri-qanuni tikili deyil. Qanunsuz tikililərlə bağlı dəfələrlə məsələni çəkib ictimailəşdirsək də, Nəsimi rayon icra hakimiyyətinin başçısı Asif Əsgərov görməzdən gəlib. Bu səbəbdən Bakı şəhər icra hakimiyyəti başçısının da bu məsələdən xəbərdar olduğu və hansı səbəbdən qanunsuzluqlara göz yumması görünür. Bundan öncə də vətəndaşların şikayətləri əsasında belə qanunsuz tikililər barədə video reportajlar hazırlamışıq və yenə də eyni sual cavabsız qalıb. İddialara görə Asif Əsgərov əslində bütün bunlardan nəinki xəbərdardır. Hətta hər kəsə məlum olan səbəblərə görə insanların həyatlarının təhlükə altında qalmasına göz yumur. Bütün bu iddialar qarşılığında icra başçısının suskunluğu isə vətəndaşların iddialarının əsassız olmadığı ilə bağlı şübhələr yaradır. Daha ətraflı həmkarımın şərhində. Hal-hazırda Azadlıq prospekti ilə Süleyman Rəhimov küçəsinin kəsişməsindəyik. Belə ki, Süleyman Rəhimov 195 ünvanında yaşayan sakinlərdən bizim redaksiyamıza çox sayılı şikayətlər daxil olmağa başlayıb ki, onların həyatı təhlükədədir və bu təhlükənin nədən ibarət olduğunu onlar bizə bildiriblər. Belə ki, gördüyümüz bax bu yaşayış binası, 4 mərtəbəli yaşayış binasının birinci mərtəbəsində qeyri-qanuni olaraq pəncərələri açaraq vitrin, eləcə də qapı açıblar və görürsünüzsə bunu elə məharətlə ediblər ki, sanki burada iş görülməyib. Və qeyd edək ki, görülmüş bu işlər binanın təməlini zəiflətməyə başlayır. Aldığımız məlumatlara görə Nəsimi rayon icra başçısı Asif Əsgərovun icazəsi olmadan burada belə bir işlərin görülməsi, ondan icazəsi hansısa bir formada daşın daş üzərə qoyulması və yaxud da hansısa bir daşdan daşın bir hissəsi dağılaraq burada belə deyək, bax bu işlərin görülməsi mümkün deyildir. Belə ki, hazırda gördüyünüz kimi bu 4 mərtəbəli binanın konstruksiya hissəsi zədələnərək yerində 1 və 2 və bu da 3 pəncərə, eləcə də bir dənə də giriş qapısı qoyulubdur. Yəni buradan artıq belə desək obyekt kimi istifadə olunmasını təmin etməyə çalışırlar. Gördüyünüz kimi burada qapı və pəncərə açaraq binanın fasadını zədələyərək, təməlini zədələyərək obyekt kimi istifadəyə verir. Hər halda siz hamı bilir ki, Azərbaycan çapında yaşayan hər kəsə məlumdur ki, icra başçısının icazəsi olmadan burada hər hansı bir işin görülməsi, obyektin tikilməsi mümkün deyildir. Hazırda burada belə deyək, işlər davam edir. Hələ biz içəriyə bəlkə də daxil olsaq, ortada olan ara kəsmələr də məncə bəlkə də sökülübdür bir neçəsi, indi bilmirik dəqiq. Çünki bu binaları saxlayan ortadan atılmış ara kəsmələrdir və eləcə də fasad hissəsində olan məsələn, bu enlilikdə pəncərə və qapı qoyulması birbaşa binanın sonradan zədələnməsinə və binanın çökməsinə gətirir çıxardar ki, bina çökdüyü zaman insanlar da tələf olar və yaralana bilər. Ona görə də artıq bu neçənci obyektdir ki, biz çəkirik icra başçısı tərəfindən belə deyək, qeyri-qanuni olaraq tikilən obyektlərdir, tikilməkdə olan obyektlərdir, hətta yenidən tikilən obyektlərdir və binaların böyründə, yanında artırılma ilə
tikilən obyektləri biz çəkib sizlərə göstərmişik. Yəqin ki, yuxarı orqanlar bu məsələ ilə bağlı təcili tədbir görərlər. Mümkünsüzdür ki, artıq burada günün günorta vaxtları burada bu işlərin görülməsi icra hakimiyyətinin icra hakimiyyətindən xəbərsiz baş tuta bilər. Bu qeyri-mümkündür. Təbii ki, burada birbaşa Asif Əsgərovun böyük rolu var və onun icazəsi olmadan burada hər hansı bir işin görülməsi qeyri-mümkündür. Çox güman ki, bu hansısa bir formada tapşırılma və yaxud da elə rüşvət müqabilində başa gələ bilər.